Avtomobillərdəki katalitik konverterlar nə üçündür? Öncəki videolarımızın birində avtomobil mühərriklərində yanma məhsulu kimi əmələ gələn atmosfer çirkləndiricilərinin sağlamlığımız üçün zərərlərini öyrənmişdik. Belə çirkləndiricilərdən biri azot dioksid, başqa biri isə karbon monoksid ola bilər. Avtomobillərdəki katalitik konverterların əsas işi mühərrikdən xaric olunan yanma məhsullarını atmosferə buraxmadan öncə nisbətən zərərsiz birləşmələrə çevirməkdir. Katalizatorun kimyəvi reaksiyadakı rolunu xatırlaya bilirsinizmi? Katalizatorlar özləri sərf olunmadan reaksiyanın daha sürətli baş verməsini təmin edən kimyəvi birləşmələrdir. Katalitik konverterlarda reduksiya edici və oksidləşdirici olmaqla iki müxtəlif tip katalizatordan istifadə olunur. Hər iki növ konverter quruluş etibarilə üzəri metal katalizatorla örtülmüş keramik materialdan ibarət olur. Metal kimi adətən platin, rodium və palladiumdan istifadə olunur. Bu quruluş əsasən şan şəkilli formada olur və tələb olunan katalizatorun miqdarını minimuma endirərək səthin sahəsini artırmağa imkan verir. Belə katalizatorların son dərəcə bahalı olması şan şəkilli quruluşu vacib edir. Reduksiya edici katalizator katalitik konverterin işinin ilk mərhələsini icra edir. Azot monoksid yaxud azot dioksid molekulları katalizatora toxunduqda katalizatorun təsirindən molekul daxili rabitələr qırılır ki, nəticədə zərərsiz azot və oksigen molekulları əmələ gəlir. Bütün bunlar katalizatorun səthində baş verir. Baş verən prosesdə iştirak edən reaksiyaların tənliklərini tərtib edə bilərsinizmi? İndi videonu saxlayın, tənlikləri yazmağa cəhd edin və hazır olanda yoxlayın. Reaksiya tənlikləri belə olmalıdır. Oksidləşdirici katalizatorlar katalitik konverterda baş verən reaksiyaların ikinci mərhələsini icra edir. Bu mərhələdə yanmamış karbohidrogenlər və karbon monoksid müvafiq oksidləşmə məhsullarına çevrilirlər. Burada baş verən reaksiyaların tənliklərini görürsüz. Nəhayət, katalitik konverter sahib olduğu oksigen sensorlarının köməyi ilə tullantı qazların tərkibindəki oksigenin miqdarının tənzimlənməsində də iştirak edir. Həmin sensorların bağlı olduğu avtomatik nəzarət sistemi karbüratordan mühərrikə verilən havanın miqdarını tənzimləyir ki, bu da nəticə etibarilə hava yanacaq nisbətinə nəzarət etməyə imkan verir. Bu, silindirlərə daxil olmadan öncə yanacağa əlavə olunacaq oksigenin miqdarını idarə etməyə imkan verir. Həmin miqdar elə seçilir ki, qarşıdakı oksigen natamam yanma məhsulları və karbon monoksidin zərərsizləşdirilməsi üçün kifayət etsin. Bu video müəllifin yazılı icazəsi əsasında Kimyafobiya ilə Mübarizə komandası tərəfindən tərcümə olunub. Mətni oxudu Coşqun Beydullayev.